gətirərdilər ruhana, parala, şəhristanlara. Onları danışdırardılar, ya məddahı oxutdurardılar. Abi yaz bizə oxu görək, istəyirik səni aparaq, məsələn filan kətdə oxuyasan, danışasan. Gəlirdilər, da biz də əvvəli tələbəliyimizdə getmişdik, məsələn o Durovdada kətlərdə, malı istəyirsiniz, baxırdılar. Yo, bunlar karımıza gəlməz. Malı istəyirsiniz, o da dedi, hə, bir dənə yendir gəlsin görək hələ nəvəzlədi. Bavər buyurun, bu cür ruhanilər dini sağlayıb, lan dolu Allaha. Tərəv deyir, saç əlimdə düşdüm, yedəm kəndə, durası çobanın itləri oyandan məni götürdülər qovalağa. Qaçdım, cırdılar əbamızadı, girdim, ey məsid o günü. Dedim, ötürün, ey əhli beyti, bugün öz müsibətimdən deyəcəyəm sizə. Deyir, Hacı abə, dua oxuyaydın da onlara. O alim bir nəfərlə gəlirdi, gördü sobanın durazlıqları hərəkət elədilər bu arada, mallı iki dənə daş götdü. Dedi, Hacı abə, dua deyirlə varaq, oxu bulan ağzın bağla qoy, qəyitsin, nə? Dedi, filan, itdi da yərəbi bilmədi, bilmədi. Qabaq gəlirdilər ruhanilərə paralı, danışdıracaqam, aparacaqam. Ha, du danış görək, biz amən baba kimə danışmaq, iki eşkəs yox. Adam elə bir başına hava gəlib, öz-özünə danışır, bu da bəyənə. Bizim bir dənə məntəqədə ruhanı vardı, həm əz nəzəri elmi çox qəvidi insafən və həm əz nəzəri qudrət bədəni bu fovqulad idi, kənd uşağı idi. Bizim başikarı kimində pəncəsin ardanasıydı, sındırmayıncan ötürmürdü. Gördüm bu buradadır, Həzrət Abbası qapıdan gəndi, zühləmi çıxatdım, aldım əlimə. Dedim, mən barmaqlamı sındıracaq. Bizim bu kətdə oturub orada, bir dənə, məsələn, yekə dəftərdir sazıman təbliğatda, deyir, bir dəvər girdi bura cəmi ruhanlərə. Dedi, dadaş, mən mallanı danışmağı ilə bilmərəm. Dedi, bən eynəyəcəcə? Dedi, hər biri məndən burada güləşə bilsə aparacaq. Dedim, dadaş, malla güləşmək başarmaz. Ax, neynisən bu, səndən dedi, o mənə gücü satsa elə danışa bilər. Deyir, dedi, nə vaxt soyundum, dedim, keşvəsətə. Bir dənə mənbər vardı, bunu dolandırdım, aldım başımı mənbəri yanda, bir cür vırdım yerə, gördüm da duranmaz yerindən. Süründü, getdi, otdu duvarın dibində, baxdı mənə, dedi, filan, sən malla dəysən, sən müştəyirsən.